оружие выходи на площадь. Мы тебя трогать не будем. Sabahınız xeyir qardaşlar. Sabahınız xeyir. Şuşa şəhərindən. Şuşada səhəri açmaq çox gözəldir. Maşınlarımız gəlir. Şuşanın 28 il sonra işğaldan qurtarılması. Şuşa is considered the diamond of Azerbaijan. Minobaron Azerbaycana сегодня распространила видео из города Шуши. Təbrik edirik. Təbrik. Biz bugünə qədər bütün qarşımızda duran vəzifələrə uğurla çatmış. Bütün bəyan etdiyim hədəflər onlara biz çatmışıq və ərazi bütövlüyümüzün bərpası. Cənab General Mayor, Naxçıvan heyəti əmrinizlə düzülmüşdür. Mərz etdi Polkovnik Məsimov. Qarabağ Azərbaycanın cəngavər əsgərləri. Aşağı, Qızıl Hökumətin binasından durmuşam, çəkirəm Şuşamızın. Binasının üstünə durur Şuşan çəkir. Gözəl Şuşa. Şuşalı azad etdi, şükür. Власти непризнанной республики подтвердили, город потерян азербайджанской армии на подступах к Степанакерту. Массовые гуляния в стране продлятся и сегодня. В Азербайджане праздник, день государственного флага. Вооруженные силы Республики Азербайджан, они взяли под контроль Шушу. Torpaqlarımızın qaytarılması mənim prezident kimi başlıca vəzifəm idi. Mən şadam ki, bu vəzifənin öhdəsindən də şərəflə gəlirəm. Təbrik edirəm, xalqımızı təbrik edirəm. Burada artıq səhər saatlarından etibarən insanların necə bayraqlarla hərəkət etdiyini və Qarabağ şüarları səsləndirdiyinin şahid oluruq. Sizi tarixə yazıqlar. Prezident İlham Əliyev bir neçə dəqiqə bundan qabaq növbəti sevincli xəbəri bizimlə bölüşüb. Müzəffər Azərbaycan ordusu Füzulinin Qobu Dilağrada, Yal Pirəhmədli, Yuxarı Yağlıbənd, Dilağrada, Seyid Mahmudlu, Ələsgərli, Xocalının Dəmirçilər, Çanaqçı, Mədətkənd, Sığnaq, Xocavəndin, Susanlıq, Domi, Tux, Akaku, Azıq, Cəbrayılın Hüseynallar, Söyüdlü, Aşağı Siri, Qubadlının Yuxarı Mollu, Aşağı Mollu, Xocik, Zəngilanın Keçikli, Ördəkli kəndlərini işğaldan azad etmişdir. Azərbaycan xalqının dəstəyi ilə və zəhməti və cəsarəti hesabına biz torpaqlarımızı qaytarırıq.